doğacaq günəşin vaxtı yaxın. Kim bilir, bəlkə sabah, bəlkə sabahdan da yaxın. Bir insan düşünün, ürəyinin hər döyüntüsü Azərbaycan, hər atışı vətən, hər vurğusu millət deyə haydırsın. Bir şəxsiyyət düşünün, qəlbi sadəcə vətən üçün atsın. Bir şəxsiyyət ki, tarixin axışını, millətinin ağır taleyini dəyişsin. Bir vətənpərvər düşünün, vətən sevgisi sonsuz olan. Bir qəhrəman düşünün, sözlə tərif edilməz, ürəkdə, damarda və bütün hüceyrələrdə hiss edilən. Bir ömür düşünün, Azərbaycana fəda edilən şərəfli bir ömür. Bir məhəbbət düşünün, ümum xalq məhəbbəti qazanıb, bəşəriyyətin qəlbində əbədiləşən. Bir memar düşünün, müstəqilliyin, yüksəlişin, dövlətinin memarı. Və bir dahi düşünün, tarixi şəxsiyyət, tarix yazan tarixi şəxsiyyət, Heydər Əlirzaoğlu Əli. Biz azadıq, biz müstəqilik, biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bir ömür var ki əsrə bərabər. Bir əsr var ki ömürlərə miras. O ömür Heydər Əliyev ömrü. O da bir insandır. Amma hər kəsdən fərqli. Həsəd aparılacaq seçilmiş insan. O böyük Azərbaycanlı idi. Başdan ayağa tarix olan Azərbaycanlı. Azərbaycan tarixinin qüdrətli dövlət, güclü xalq, möhtəşəm inkişaf dövrünü yazan Heydər Əliyev tarixi. Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan? Səmimiyyəti, fədakarlığı, cəsurluğu, inadkarlığı, prinsipiallığı ilə seçilən ideal rəhbər. O qurucu xilaskar, dövlət xadimi, milli lider, xalq məhəbbətini qazanan öndər idi. Heydər Əliyev bir siyasət nəhəngiydi. Zamanı qabaqlayan fenomen, çəkisiz idarəçi, bütün məsuliyyəti çiyinlərində daşıyan Azərbaycan kimi böyük bir əsərin müəllifi. O bir himayədardı. Təhsilin, mədəniyyətin, səhiyyənin himayədarı. Mən isə həmişə həyatımda bütün varlığımla, keçdiyim həyat yolu ilə məktəbə borcluyam, müəllimə borcluyam. Bugünkü dünya səviyyəsindəki inkişafımızı ona borcluyuq. Gözlərimiz önündə şərəflə yaşanan ömrün bənzərsiz və təkrarsız sahibi ulu öndərimiz. Şəxsiyyətinə, fəaliyyətinə, nəhəngliyinə və dahiliyinə böyük ehtiramla qarşısında baş əyirik. Bir ömrə sığdırdığınız bir əsirlik mirasınıza qərinələr boyu sahib çıxacağımıza söz verir, sadiqlik və hörmətlə yad edirik.